Kapuskaya Real'ın Avrupa Bürosu Amsterdam'ın Dam Meydanı'ndan haber verir. Biz buraya niye gelmişik bilirsiniz? Çünkü biraz önce tekçe biz yok. Bu meydanda olan herkes Amsterdam'ın Dam Meydanı'nın semasında Azerbaycan'ı minalardan azat et metniyle uçan təyyarəni gördüler. Həmin təyyarə düz bir saat ərzində bu meydanın üzerinden uçur. Hazırda da uçur. Ve o tekste de, o metinde de Azerbaycan'ı minalardan azat et yazılıb. Biz bunu düşünende önce fikirləşdik ki, burada beynəlxalq təşkilatlara ve beynəlxalq ictimaiyyətə sesimizi necə çatdıra bilərik? Çünkü ermeniler 30 il ərzində de bütün beynəlxalq konvensiyaları pozdular. Bizim 44 günlük vətən savaşımız dövründə de bütün beynəlxalq konvensiyaları pozdular. Heç bir beynəlxalq qanunlara əməl etmədilər və dünya sustu. Biz işğal altında olan torpaqlarımızı azad etdik. Ancaq onlar o torpaqlardan çıxarkən torpaqların altına minalar bastırdılar. Bilərəkdən. Çünki bizim böyük qayıdışımızı yubatmaq istədilər. Bizim daha çox mülki insanımızın ölməsini istədilər. Biz onunla bağlı tədbirlər hazırladıq, aksiyalar hazırladıq, etiraz aksiyaları hazırladıq və bugün də hazırda növbətisini icra edirik. Amsterdam səmasında uçan təyyarəni görən hər kəsə bu mesajı vermək istədik. Ermənistan bizim torpaqlarımızı minalardan azad etməlidir. Bastırdıqları minaların xəritələrini Azərbaycana təhvil verməlidir. Bütün dünyanın beynəlxalq hüququnda da bu belədir. Savaşdan sonra bu olmalıdır. Ancaq onlar bilərəkdən məqsədli şəkildə bunu yubadırlar. Bayizə xanım təşkilatçılardan biridir bugünkü bizim etiraz aksiyamızın. Bayizə xanım, siz qadınlar təşkilatının rəhbərisiniz. Qadınlar da hər zaman sülh istəyir. Çünki heç bir qadın övladının ölməsini istəməz. Əgər əskər ölürsə, demək ki, haradasa bir ana ağlayır. Və biz bugün nə mesaj vermək istədik? Eynən Xatirə xanım, sizin dediyiniz kimi eynən qatılıram sizə. Biz bir ana olaraq, bir qadın olaraq onsuz da müraciətimizi eləmişdik dünya qadınlarına ki, Ermənistanın nazirinin, Ermənistan prezidentinin xanımı özü əlində tüfəng uşaqlara, gənclərə çox pis nümunə olduğu vaxtda belə biz müraciət eləmişdik. Və bugün də bir ana olaraq bu reklamı təşkilinə yəni razılıq verdik. Niyə? Çünki Anavətən Avropa Azərbaycanın Qadınlar Birliyi bilirsiniz ki, illərdir fəaliyyət göstərir və hər zaman xanımlarımızın gözəl təkliflərinə hər zaman yəni yaxşı yanaşır, yaxşı dəstək verir və eyni zamanda da bu təklif siz bunu qeyd etmədiniz, amma mən böyük fəxrlə qeyd etmək istəyirəm ki, həm sizdən gəldi, həm də bizim Səltənət xanımdan gəldi. Bu iki dəyərli siz xanımlardan bu təklif gəlincə biz də Anavətən təşkilatı olaraq bunu dəyərləndirmək istədik. Diasporla İş üzrə Dövlət Komitəsinin dəstəyi ilə bugünkü hava reklamını həyata keçiririk. Və elə bu reklamı həyata keçirəndə də bilirsiniz, danışıqlara aparanda çox çətin oldu əslində. Çünki Azərbaycan sözü müharibəyə aid. Burada heç ermənilər də bunu eləməyiblər. Heç bir ölkə, çünki bir çox ölkənin nümayəndələri burada yaşayır, amma onlar da heç bir zaman bunu eləməyiblər. Biz bu danışıqlara aparanda bir ana kimi yanaşdıq bu işə və bildirdik ki, biz düşünürük ki, COVID xəstəliyinin son 2 ildə aldığı bu qədər canlar var. 10 minlərlə insan həyatı məhv olubdu, COVID-ə qurban olubdu. Bu şəraitdə bir də gözəl münbit torpaqların minalarla döşənməsi, minalarla hal-hazırda da uçur reklam. Bəli, bəli. Mən sizdən xahiş edim, əgər biraz göstərə bilərsəm, hazırda o reklamımız uçur. Təyyarəmiz. Və biz bu nöqtəyi nəzərdən yanaşdıq ki, yəni münbit torpaqlarda, gözəl torpaqlarda ağaçlar, güllər varkən, gözəl yaşıllıqlar varkən niyə axı minalar hər yerə bölüşüb, nəyə görə döşənibdir? Bu da insan həyatının məhvinə səbəb olur və ona görə də Azərbaycan təbii ki, yəni mina xəritələrini geri istəyir. Bugünkü mesajı verməkdə əsas məqsədimiz budur və sevindirici haldır ki, bəxtimizdən bugün hava çox yaxşıdır və çox sayda insan var bu hal-hazırda Amsterdamda, Dam meydanında, Azadlıq meydanında. Yəni bu sevindiricidir və bu o deməkdir ki, əslində biz məqsədimizə nail oluruq. Mən icazə versəniz fürsətdən istifadə edib bu ideyanın digər müəllifi olan Səltənət xanımın da fikirlərini almaq istəyirəm. Çünki həqiqətən çox həyəcan vericidir bugün. Məmnuniyyətlə, nə hiss etdiniz? Çox sevinçliyəm ki, bugün bu aksiyanı keçirdik. Azərbaycanın torpaqlarının minadan təmizlənməsini istəyirik.
bütün emeği keçen herkese teşekkürümü edirəm. Qarabağ Azərbaycandır. Minnətdaram. Biz haqq səsimizi çatdırmağa davam edəcəyik. Həm beynəlxalq təşkilatlara, həm bütün qurumlara. Bizim mübarizəmiz davam edir. Bəli, müharibəmiz bitib. Azərbaycan və Ermənistan arasında hazırda sərhəd var. Ancaq Azərbaycanın Avropada yaşayan, dünyada yaşayan azərbaycanlıları ilə ermənilər arasında sərhəd yoxdur. Biz sərhədsiz şəkildə həm Tovuz hadisələri zamanı, həm 44 günlük vətən və haqq savaşımız zamanı onlarla üz-üzə dayanıb, gözlərinin içinə baxaraq mübarizəmizə etmişdik. Bunu davam edəcəyik. Çünki biz haqlıyıq. Onlar özlərindən sonra bizə minaları miras qoya bilərlər. Ancaq biz o minaları çıxardacaq və Qarabağı Gülüstana çevirəcəyik. Biz böyük qayıdışı reallaşdıracaq. Onlar bunu minaların xəritələrini verməməklə nə qədər ləngitmək istəsələr də Qarabağa böyük qayıdış olacaq və biz orada, Qarabağda güllər əkərək oranı Gülüstana çevirəcəyik. Reala baxmağa davam edin.